Heç olubmu ki, səsinizin ucbatından behləri geri qaytarasınız? Bu sualı zaurla günaydın da xanım aparıcı qonaq Manaf Ağayev ünvanlayıb, müğənni təsdiqləyib, olub. Eləsi olub razılaşıb, eləsi də olub, deyib qardaş, gəl otur orada. Mən əhd eləmişəm, birin fonoqram oxuyarsan, birin yumşaq oxuyarsan. Özümlə də demişəm, qoy filan kəsi götürüm gəlim. Axı sənə xoşdur, o birinə xoş deyil axı. Başqaları bunun səbəbini bilmir.